da dedi kimin hörmətinə, pul hörmətinə verim. Məndə pulum yoxdur. Qaçınqomun pərdədəşi nümayəndəsidir. Bəli, bəli, Sərdar müəllim. Hə. Məndə onun yoxumdur. Elə olsa gedib taxıl, kimdə halda qalaram. 2000 pul istədi sizdə? Bəli. Məndə pulum yoxdur. Burada gəldim, istədi verə bilmədim, yoxumdur. Məndə 2 dənə uşaq böyüdürəm, bir oğlan, bir qız. Ağdamdan olan məcburi köçkün Eşqin Kərimov dövlət qurumlarından şikayətçidir. Bərdədə iki övladı ilə birgə vaqonda yaşayan şikayətçinin sözlərinə görə o nə sosial yardım ala bilir, nə də haqqı olan evi ona verirlər. Eşqin Kərimov iddia edir ki, Bərdədəki Qaçınqomun nümayəndəsi ev müqabilində ondan 2000 manat rüşvət istəyib. Məsələ ilə bağlı qarşı tərəfindən mövqeyini işıqlandırmağa hazırıq. Adam rayon sakinim. Hal-hazırda Bərdə dəmir yol stansiyasında məskunlaşmışam. Hal-hazırda bu vaqonda yaşayıram. Məcburi köçkünsə? Bəli, bəli. Neçə ildir burada yaşayırsan? 93-dən. 27 ildir. Bəli. Nə yaxşı ev vermiflər sənə? Ev veriblər. Valla ev verdilər, belə verdilər ki, yəni Qaçınqom Sərdar müəllim o vaxt ev veriləndə, bu qəsəbədən veriləndə. Gəldi bura, dedi 3 otaqlı ev düşmüş, 8 otaqlı düşür. O da dedi kimin hörməti ilə, pul hörməti ilə verim. Məndə pulum yoxdur. Qaçınqomun Bərdədəşi nümayəndəsidir. Bəli, bəli, Sərdar müəllim. Ha. Məndə onun yoxumdur. Elə olsa gedib taxıl, kimdə halda qalaram. 2000 pul istədi sizdə? Bəli. Məndə pulum yoxdur. Burada gəldi, istədi verə bilmədim, yoxumdur. Məndə 2 dənə uşaq böyüdürəm, bir oğlan da bir qızdır. Dur gəl, çəkə bilərsiniz. Bir oğlan da bir qızdır. Gələcəm, belə vaqonda yaşamaq olmaz. Axı indi neçə ildir burada yaşayırıq. Aha. İstəsən də durmaq olmur, soyuğunda durmaq olmur. İndi bu yay kişi var, odun tapırıq yandırmağa, yayda fırtınacı tapırıq işləməyə. Çək qardaş, çək. Gəbərsək. Uşaq da yemək özüm pişirirəm. Neçə uşağınız var? İki. Yoldaşınız hamı bəs? Evlərində. Niyə? Ayrıldıq da vaxtı. Niyə ayrılmışsınız? Bu, həmi ev yox, iş yox, çünki yox, hələ uşağa baxmaq olmur. Yanında cəmat üçün mən də sosial yardım ala bilmirəm, köməkliyim yox. Niyə vermirlər sosial yardım? Valla bir dəfə getdim sosial fonduna bura. Dedə nəvim Ayva araşıqatı, bu iş yerlə araşıqatı işləmirəm, dövlətdə araşıqatı işləyə bilmirəm. Ha. İşim yox, dövdüm də xəstəyəm. Nə xəstəsiz? Mədəmdə işlə girişəm var. Aha. 12 barmanda çat var idi, getdim respirantı masaya, abilə həkim baxdı, yoxladı. Dolanışım yoxdur, iş olanda işləyirəm, olmayan da heyət bizon qabırda belə sarıyam, satıram. Aha. Deyə budur. Bəs qışda burada necə yaşayırsan? Qışda peş qoydam, odun tapanda yandıram, top yandıram. Baxın, çox dərlikdə işləyir, çoxdur. Bilə, bu otaqda yatırıq. Bu otaqda yaşayırsınız? Bəli, bəli, baxa bilərim. Uşaqlarının neçə yaşı var? Uşaqların biri 8-də oxuyur, biri 6-da. İndi sizin bizdən tələbiniz odur ki, imkan yəni, olsa bu qəsəbələrdən sosial yardımla təmin olunasınız, evlə təmin olunasınız. Sosial yardımla kömək edəsiniz düzəldə. Bu qəsəbələrdə boş evlər var, oradan bir ev beləsiniz, dolanışığın Bərdədədir. Bir qalaq. Aha. Biz də bir, nətən deyək, biz də bir gedək evdə bir rahat yaşayaq. Hava həkim vaqonda qalışıb eləyik. Dolanışıq yoxdur. Bütün vağdalda 50-dən tükən varsamsa borcumuz, xərcimiz var. Aydındır, aydındır. Bəs müraciət elədin ki, bəs mənim ev verin, sosial yardım, nə deyirlər? Valla bir dəfə getdim, orada düzəltmədilər. Heç ondan bəri heç hələ gedə bilmirəm, eləyə bilmirəm, pulum yox, hələn yox. Elə işləyəndə qonşuda 5 maaş, 3 maaş işləyirik, olmayanda işləmirik. Fəhlə işləyirsən? Fəhlə işləyirəm. Sənin qapında işləyirsə gev işləyirəm, onun qapısında işləyirsə işləyirəm. Aydındır. Dolanışığımız Bərdədədir. Aydındır, aydındır. Bəs sizin qonşulardan alan olub mu? Yoxsa 2-3 ailəsiz burada? Yox, alıblar. Alanlar oldu, getdi. Bizdən də qabaqda bir adam qalır. Orada da Tahir dayı qalır, qonşu hoş qalır. Hə. Burada da Halim əlimə qalır. Burada məktəbdə dəstəyir. O yüzden bir 5-6 ailə var, onlar qalır. Onlara deyib verməli. Yox, onları indi bilmirəm. Verib də alıb. Mən heç müddət danışa bilmərəm də günah keçir. Amma sırf sizə vermir. Vermir, yox. Çörək pul alırsan mı? Çörək pulu 180 manatlıma da qane eləmir. 180 manat bilmirəm şu an məktəbinə əyinə başına verəm, bilmirəm paltarına verəm, bilmirəm qarnına verəm, bilmirəm baş ağrına dərmanına verəm. Yoxdur, imkan yoxdur. Aydın.